Ya Allah. Allahumme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayru nasirin ve mu'in. Dünenleri isimden fiilin tarifini ve harfin tarifini okudu ve geldi yetişti harfin alametlerine. Ve dedi ki vahaddul harf harfin tarifinde innehu hakikaten harf kelimetun la tedullu ala ma'nen fi nefsiha bir kelimedir ki delalet elemez öz özlüğünde bir manaya bel fi gayriha belki başkasıyla bir yerde olanda mənaya dəlalət eləyər. Və bunun da izahını verdik. Nəhvu min, min kimi. Fə innə mənahu əl-ibtida. Minin mənası ibtidadır. İbtida üçündür, düzdür. Və hiyə la tədullu əleyhi. Amma ibtida üçün olmasına baxmayaraq, amma dəlalət eləməz min ibtidaya. Ta ne zamana kadar? İlla ba'de zukira ma yufhamu minhul ibtida. Ta o vaxta kadar ki zikroluna o şey ki fahm olunsun ondan ibtida. Aydın. Məsələn kel basreti vel kufa. Basra ve kufa kimi. Kema tegulu necə ki deyersen Sirtu minel Basreti ilel Kufa. Seyr eledim Basre'den Kufa'ya. Basre, Kufa meselesini getirmeseydin bura. Minin ibtidaiyyet olması üçün senin için aşkar olmayacaktı. Ne bilirsen min ne üçündür? Belki min mini beyaniyedir. Belki min mini tabiizdir. Belki min mini ibtidaiyyedir. Neden bilersen bunu? Cümlədə işlənməklə mənanı öz üzərinə götürər, amma öz özlüyündə şəxsi mənası yoxdur. Aydın? Bəli. Hərfin tərifi bu. Və əlamətuhu. Dedik, ismin də özlüyün əlaməti var, feilin də özünün əlamətləri var idi. Saydıq bunları. Dedik, ismin əlaməti odur ki, sifət olsun, təsxir olsun, tənvin olsun, cərr olsun. Bir çox əlamətlərin saydı. Və feildə gedirdik ki, qəd olsun, sin olsun, səhv olsun. Məsələn, bu şeylər feili isimdən ayırar. İsmin də tənvin götürməsi, sifət olması, nə bilim, nət təsxir olması, bunlar onu feildən ayırar. Bəs hərfin əlamətləri nədir? Və əlamətuhu ən la yəsihəl ixbaru ən və la bih. Səhih olmaz onun mübtəda və xəbər olması. Hərf heç bir zaman nə mübtəda olmaz, nə də xəbər olmaz. Deyəsən ki, min mübtədadır burada və yaxud da fi mübtədadır burada. Mübtəda xəbər olmaz. Bunlar aydındır. Və la buddə və ən la yəqbələ əlamatəl əsma və la əlamatəl əfəal. Və labuddur ki, qəbul eləmir, yəni hərf qəbul eləməz nə ismin əlamətlərin, nə də feilin əlamətlərin. Yəni ki, nə əvvəlinə qəd gəlməz, səhvə gəlməz, deyən məsələn, səhvə min, qəd min və yaxud da tənvin götürməz. Başa düşdün? Usul bir heç bir əlaməti yoxdur. İndi deyəcək özü. Və lil hərfi, bax, və lil hərfi, Fi kəlamil ərəb fəvaidun kəsirətun Amma hərf üçün ərəb dilində çoxlu faydalar var. Yəni, hərfi boş yerə tutma. Elə bilmə yenə ki, hərf boş şeydir. Hərfin ərəb dilində çoxlu faydaları var. Və lil hərfi fi kəlamil ərəb fəvaidun kəsirətun Ərəb dilində hərf üçün çoxlu faydalar var. Nə də o faydalar? Özü açıqlama verir. Kərrəbti beynəl isməyin. İki dənə ismin arasında bağlayıcıdır.
Rəbt, yəni rabitə yaratmaq. Rabitə yaradar iki dənə ismin arasında. Bax, biz deyirik ki, Zeydun. Zeydun. İsimdir də, düzdür. Dar. Bu da bir də isimdir. Hə? Və yaxud da, məsələn, meçid dar demək. Yazaq məscid. Məscid. Məscidun. Zeydun məscidun. Mənası var. Xeyr. Zeyd ayrılıqda bir isimdir. Məscid ayrılıqda bir isimdir. Aydın? Bir dənə fi gətiririk bura. Hərf. Fi məscidin. Zeydun fi məscid. Fil məscid. Hə? Fil məscid. Zeyd məsciddədir. Rabitə yaratdı Zeydlə məscid arasında. Əvvəl özləri Zeyd ayrı bir isim idi. Məscid ayrı bir isim idi. Hərf gəldi, məscid isnad verildi Zeydə. İçin arasında götürə bilər. Bəli, məscidin içindədir. Məscidin içindədir. Zərf. Zərf, fi, fi, zərfiyyədir də. Zeyd məsciddədir. Yəni, fi bir dənə rabitədir. Zeydlə məscidin birləşməsinə. Aydın cümlənin yaranmasına. Yəni, deyirik ki, vəlil hərfi fi lisanil ərəb fəvaidun kəsirətun. Çoxlu faydalar var hərfi üçün ərəb dilində. Nədir? Kərrəbti beynəl isməyin, iki dənə ismin arasında nədir? Bir dənə rabitədir. Bağlayıcı. Biz deyirik ona bağlayıcı. Bağlayıcıdır iki dənə ismin arasında. Əv feyleyn ya da iki feylin arasında bağlayıcıdır. Məsələn, in təzrib, əzrib. Burada hərf hansıdır? İn. Yəni, əgər sən məni vursan, mən də səni vuracam. Yəni, səbə, sənin vurmağın səbəbi budur ki, mən də səni vurum. İn, ini səbəbiyyə olur. Aydındır? Bəsiz iki kəlmənin ortasında gələr. Yo, iki kəlmənin ortasında gəlməyi şərtdir. Deyir ki, kəlmənin kəlmənlə bir-birinə arasını bağlayar. Fərqi yoxdur ki, məsələn, kəlmənin arasında gəlir, gəlsin. Bu bağlayıcıdır. Rabitə yaradır kəlmənin kəlmə arasında. Aydındır? Bu şərtdir ki, elə ortada gəlsin. Aydındır? Deyir ki, kərrəbti beynəl ismeyn, iki dənə ismin arasında rabitə yaradar. Nəhvu zeydun fiddar. Zeyd evdədir. Aydındır. Zeyd özü ayrı bir ism idi, dar özü ayrı bir ism idi. Fi gəldi, onlarla bir-biriyilə rabitə yaratdı aralarında. Aydındır, darla zeydun arasında. Av feyleyn, ya da ki, iki feylin arasında rabitə yaradar. Nəhvu zeydun İntəzrib, əzrib. Yəni, Zeydin vurma səbəbi səbəb olar ki, mən də onu vurum. Əgər Zeyd vursa, mən də onu vuracam. Burada in bir dənə bağlayıcı oldu feylinlə feylin arasında. İki dənə feyl gətirib. Təzrib, əzrib. Aydındır. Feyli feylə elə bil ki, bağlayayım. Av ismin və feylin, ya da ki, isimlə feylin arasında bir dənə bağlayıcı kimi olar. Bax, ya hərf isimlə ismin arasında bağlayıcıdır. Ya feylin. Ya feylinlə feylin arasında bağlayıcıdır. Ya da isimlə feylin arasında bağlayıcıdır. Məsələn, zərəbtu bil xəşəbə. Vurdum, xəşəbə çubuq deməkdir. Çubuq. Vurdum, çubuq. Vurdum, çubuq. Mənası yoxdur. Bağını gətirirəm ora, yəni bivasitətil xəşəbə. Bil xəşəbə, yəni çubuğun vasitəsi. Mənim vurma alətim nə oldu? Çubuq. Aydındır? Kəzərəbtu bil xəşəbə. Necə ki, burada göstərir, vurdum çubuğun vasitəsi ilə. Av cümlətin, ya da ki, iki dənə cümlənin arasında rabitə yaradar. Bax, ya isimlə ismin arasında, ya feillə feil arasında, ya da ki, isimlə feylin arasında rabitə yaradar. İndi gəlir, deyir ki, əlavə bər, iki cümlənin arasında da cümləni cümləyə
birleştirir, rabite yaradır. Cümleyle cümle arasında rabite yaradır. Av cümleteyn nehvu inca eni zeydun fe ekrimhu. İnca eni zeydun. İnca eni zeydun. Eğer zeyd mene gelse fe ekrimhu. Fe ekrim bu bir cümleydi. İnca eni zeydun bu bir cümle. Fe ekrimhu iki cümle. Fa burada neynedi? Cümleni cümleden birleştirdi. Mən də ona ikram eləyərəm. Mən ona ikram eləyərəm kəlməsi ilə, kəlamı ilə. İnca əni zeydun kəlamını bir-birinə neynədi? Rabitə bağladı. Yəni, zeydin mənə gəlməsi səbəb olacaq ki, mən ona ikram eləyəcəm, hörmət eləyəcəm. Aydındır, yəni fel, hərf bir dənə rabitədir. Rabitə əlaqəsidir. Aydındır, elə bir telefon. Rabitə əlaqəsidir. Və qeyru zalik minəl fəvaid illəti səyəti tərifuha fil qismi salis inşaəllah teala. Və bundan başqa, yəni bu üç dənə fayda saydı, dörd dənə fayda saydı. Faydası nə idi? Rabitə yaratmaq isimlə ismin arasında, feillə feilin arasında, sonra isimlə feilin arasında və iki cümlənin arasında. Dörd dənə faydasını saydı, düzdür. Deyir və bundan başqa minəl fəvaid faydalardan. Yəni, əlləti, o faydələr ki, səyəti tərifuha, gələcək onun tərifi fil qismi salis inşallah teala. Bu hərfin başqa bizə nə faydaları var? Üçüncü qismdə onların tərifi gələcək inşallah teala. Niyə görə üçüncü qismdə? Çünki birinci qism söhbət isimdən gedir. İkinci qism söhbət feildən gedir. Üçüncü qism kitabın üçüncü qismi hərfdən gedəcək. Hərf bəhsində çatanda, üçüncü qism hərf bəhsidir. Hərf bəhsində çatanda hərfin barəsində geniş oxuyacaq, onu demək istəyir. Yəni, indidən çox şey eləmirəm də, dərinə getmirəm, onu demək istəyir. Və yusəmma hərfən. Gəldi, dedi ki, keçən dərslərimizdə isim niyə görə isim adlandırdı? Adlandırdıq, dedi ki, lismuvvihi əlal qismeyn. İki dənə hərfə və feildən üstün olduğuna görə, li uluvvihi. Feili feiliyə görə adlandırdıq bir ismil əsliyə. Əsli adına görə məstərdir. Məstər iş deməkdir, bir işin icrası deməkdir. Düzdür, feili ona görə feildir. Bəs hərfə niyə görə hərf deyirik? Deyir ki, levuqu'ihi fil kəlam hərfən. Kəlamda özünə məxsus bir yeri yoxdur, kənarda oturar. Özünə məxsus bir yeri yoxdur, kənarda oturar. Məsələn, bunun rolu ancaq bağlayıcıdır. Hə? Bağlayıcıdır. Bir şeyi yoxdur. Amma bu işğallıdır ya, bu söz işğallıdır. Bunu yazıb burada. Amma mən qəbul eləmirəm. Və bunu qəbul eləməyən alimlər də var, nəhv alimləri də var. Düzdür, mən nəhv alimi deyirəm, amma qəbul da eləyə bilmirəm. Ki, buna hərf deyiblər, ondan ötəri ki, kənardır, kəlmədə heç bir mənası yoxdur. Niyə? Fi-fi səbəbiyyədir. Zərfiyyədir. Və yaxud da min-mini ibtidaiyyədir. Nə bilim, kəlmədə olanda məna tapır, özünə məna tapır. Demək, faydası var da. Demək, buna kənarda duran demək olmaz. Amma deyir, hərf ona görə deyiblər ki, kənarda durar. Ey tərəfən, tərəfən. Ey tərəfən, bax kitaba yazıb orada. Ey tərəfən. Yəni, kənarda, kəlamda heç bir mənası olmadığına görə ona deyərlər hərf. Hərf. Deyirsən, məsələn, bizdə deyirik ya, deyirsən ki, birini hərflədi. Yəni, aldatdı. Yəni, yalan, boş. Başa düşdün? Yəni, onun yalandı, boşdu, kənarda duran bir şeydi. Ona görə hərf deyirlər ona. Aydındır. Deyir ki, levuqu'ihi fil kəlam hərfən, ey tərəfən. Kəlamda, yəni cümlədə, kənarda durduğuna görə ona hərf deyərlər. Aydındır. لِأَنَّهُ لَيْسَ بِمَقْسُودٌ بِزَّاتِ مَسَلِ الْمُسْنَدِ وَالْمُسْنَدِ اِلَيْ Çünki həqiqətən hərf zatən məqsəd deyil. Yəni cümləni deməkdən Zeydun fil məscid məqsəd burada fidir. Zeydin məsciddə olmağını mən nəzərdə tuturam. Aydındır. Bu sahibi hidayənin fikridir. Yəni fi musnad musnadun iləyh deyil.
sadece musnet ve musnedun ileyhin arasında bir vasitedir. Başa düştün? Yani məqsəd bundan hərfdən. Məqsəd hərfin zatıdır. Hərfdən sadəcə biz vasitə kimi istifadə edirik. Məsələn, çəkic kimi, mişar kimi, nə bilim, hər hansısa bir vasitə kimi. Amma çəkicdən, mişardan istifadə edəndə bizim məqsədimiz nədir? Bir dənə stol düzəltmək və yaxud da ev tikmək və yaxud da nəyisə düzəltmək. Bizim çəkici, mişarı əlimizə götürməkdən məqsəd o deyil ki, biz mişarla nəsə bir şey eləyirik, mişarın özünü mənalandırırıq. Mişarla biz evi mənalandırırıq. Başa düşdün? Mişarla düzəltdiyimiz bir, məsələn, deyək ki, stolu mənalandırırıq. Başa düşdün bunu? Bu, onu demək istəyir. Deyir ki, لِأَنَّهُ لَيْسَ بِمَقْسُودٍ بِالزَّاتِ Çünki həqiqətən məqsəd, hərfdən məqsəd zat-ı hərf deyil. Məsələn, musnəd və musnədin iləy. Musnəd və musnədin iləy kimi. Biz cümlədə nəzərdə nəyi tuturuq? Ancaq musnəd və musnədun iləyhi. Hərfin özünü nəzərdə tutmuruq ki. Bu da onu demək istəyir. Aydındır? Əl-fəslu thalith. Üçüncü fəsil. Dedik yaxın, müqəddimə üç dənə şeydən ibarətdir. Dedik. Elmi nəhvin tərifini dedik. Sonra dedik, elmi nəhv. Üç dənə qismə bölünər. İsimdir, feildir, hərfdir. İsim, feil, hərfi dedik. Bunların mənasını dedik. Gəldik üçüncü fəsil, əl-kəlam. Üçüncü fəsil kəlamda. Kəlməni öyrəndik. Kəlmə nə deməkdir? Onu öyrəndik. Aydın? Əl-kəlimətu ləfsun tədullu ələl-məna fi nəfsiha. Kəlmə bir dənə ləfsidir ki, dəlalət eləyər öz-özlüyündə nəyə? Bir dənə mənaya. Aydındır? Muqtərinətin bir zaman, bir əzminətil səlasə, ya üç zamana dəlalət eləyər, kəlmədən söhbət eləyir ama, ya üç zamana dəlalət eləməz, ya da öz-özlüyündə nə mənası olar, nə də ki, zamana dəlalət eləməz. Bu kəlmə idi. Düzdür? İsim, feil, hərf. Bəs kəlam nədir? İndi gəldi kəlamın üstünə. Əl-kəlamu ləfsun. Kəlam bir dənə ləfz idi. Təzəmmənəl kəlimətəyin. Bil isnad. İki dənə kəlməni öz zimninə alar bil isnad, yəni bir-birlərinə isnad verilməklə. Məsələn, deyirik ki, iki dənə kəlməni öz zimninə alar bir-birlərinə, zimninə, yəni ki, öhdəsinə. Məsələn, Zeydun kəlimədir, amma kəlam deyil. Öz-özlüyündə mənası var, var da Zeyd. Öz-özlüyündə mənası var da Zeyd, şəxsin adıdır. Mənası var öz-özlüyündə, kəlimədir. Bir dəqiqə deyirəm ki, qaymın. Qaymın. Kəlimədir, öz-özlüyündə mənası var. Hə? Öz-özlüyündə mənası var. Amma bu ayrı-ayrılıqda bunlar kəlmədir. İndi bunları bir yerdə gətirəndə Zeydun qaimun. Oldu iki dənə kəlmə, iki dənə kəlmənin birləşməsi, bir-birlərinə isnad verilməsi olur kəlam, yəni cümlə. Kəlam yəni cümlə, aydındır. Zeydun qaimun, yəni Zeyd qaimdir. Mübtədə xəbər, aydındır. Qaimin. Zeydə isnad verilməsi səbəb oldu ki, bu ayrı-ayrı kəlmələr nə olsun? Kəlam olsun, cümlə olsun. Əvvəl ayrı-ayrı şeylər idi. Aydın, necə ki o hərfdə izah verdi, ya Zeyd başqa bir kəlmə idi, məscid başqa bir kəlmə idi, fi gəldi, onların arasını bağladı bir-birlərindən. Aydındır, kəlam da o deməkdir ki, öz zimninə alar, öhdəsinə götürür iki kəlməni. İki kəlməni. Amma nə cür isnad verilməsi ilə? Əgər isnad verilməsi olmasa, yəni qaimlik Zeydə isnad verilməsə, buna biz kəlam deyə bilmərik. Məsələn, mən deyirəm ki, Həsən, ayaq üstə durmaq, kitab oxumaq, mənasız bir şeydir. Amma kəlmədir də. Hər birisi ayrı-ayrı kəlmədir. Həsən də bir kəlmədir, ayaq üstə durmaq da bir kəlmədir, kitab oxumaq da bir kəlmədir.
İndi isnad yaradı bunların arasında. Həsən ayaq üstə kitab oxuyur. İsnad yarandı, bu oldu kəlam. Aydındır. Təzəm mənə cümlətin. İki dənə cümləni öz zimninə alar. Aydındır. Sərt dedim deyəsən. Təzəm mənə, əlbəli, kəlimətin. İki dənə kəlməni öz zimninə alar. Bil isnad, yəni isnadla, nisbət verilməklə. Əgər isnad olmasa, ona biz kəlam demərik. Deyərik ki, bunlar kəlmələrdir. Məsələn, Həsən, ayaq üstə durmaq, kitab oxumaq. Buna biz kəlam demərik. Deyərik ki, bunlar ayrı-ayrı kəlmələrdir. Sadəcə bir yerdə gətirmişsən. İndi isnadla deyəndə, Həsən ayaq üstə durub kitab oxuyur. Buna deyəcək ki, bu kəlamdır. Çünki isnad var aralarında. Aydındır. Əl-fəslu salis, üçüncü fəsil. Əl-kəlam ləfzun təzəmmənəl kəlimətin bil isnad. Kəlam bir dənə ləfz idi, zimninə alar, öz öhdəsinə götürər. Yəni, zimninə alar elə bil ki, bir yerə yığar. Yəni, zimninə alar iki dənə kəlməni bil isnad isnadla. Aydındır, isnad bir-birlərinə isnad verməklə, o iki kəlmənin bir-birinə isnadı olması ilə. Vəl isnadu nisbətuhu ihdəl kəlimətin iləl uxra. İsnadın özünü açıqlayır. İsnad nə deməkdir? İsnad nisbətuhu ihdəl kəlimətin iki kəlmənin birinin digərinə nisbət verilməsidir. Aydındır? İki kəlmənin bir-birinə nisbət verilməsinə isnad deyərlər. Qaimlik nisbət verildi Zeydə. Əvvəl ayrı-ayrı kəlmələr idi. Düzdür? Nisbət verildi qaimlik Zeydə bir kəlmənin digər kəlməyə nisbət verilməsinə isnad deyərlər. Aydındır? İsnad oldusa aralarında oldu kəlmə. Aydındır? Yəni cümlə. Vəl isnadu nisbətuhu ihdəl kəlimətəyn iləl uxra. İsnad onun nisbət verilməsidir. İki kəlmədən birinin digərinə biheysu, nə cürə nisbət verilməsidir? Bu cəhətdən ki, tufidul müxatəbə faidətən tammətən yəsihus sukutu əleyha. Bir cürə ki, tufidul müxatəbə, müxatəb üçün fayda versin. Özdə nə cür fayda? Tammətən, tam bir fayda versin. Nə cürə tam bir fayda? Yəsihus sukutu əleyha. Sukut müxatəb üçün səhih olsun. Məsələn, deyirik ki, Zeydun qaimun, Zeyd qaimdir. Müxatəb mənəm, danışan mənəm. Aydın? Və yaxud mütəkəllim mənəm. Müxatəb sənsən. Məsələn, sənə danışıram. Zeydun qaimun, mənim Zeydun qaimun deməyimlə sənə mənim dediyim kəlmə tam bir fayda verdi. Və səndə sükut yarandı. Aydındır? Səndə sükut yarandı. İsnad var deyənə. Zeydin qaim olmağı, mən gəldim sənə xəbər verdim. Sənin üçün bir dənə sükut yarandı. Bunun özündə də müəyyən işğallar var. İnşallah gələcəkdə. Nəhvu qamə zeydun. Qamə zeydun kimi. Qamə zeydun, yəni zeyd ayaq üstə dayandı. Qamə, yəni qiyam elədi. Ayaq üstə dayandı zeyd. Aydındır? Fəulimə ənəl kəlamə la yəhsilu illa min isməyd. Pəs bilindi ki, fəulimə fel məçhuldur. Bilindi ki, yəni bu qədər oxuduğumuzdan, kəlamdan ki, bu qədər oxuduq, bildik ki, həqiqətən kəlam, yəni kəlmə yox, kəlam, cümlə, kəlmə yox, cümlə, kəlam. Həqiqətən kəlam, la yəhsülü illa min isməyin hasıl olmaz, məgər iki dənə ismin vasitəsilə. Gərək iki isim ola, tək kəlam olmaz. Gərək iki isim ola ki, nə ola? Özdə isnadla. Buna biz kəlam deyə bilək. Aydındır? Kəlam
hasil olmaz məgər iki ismin vasitəsilə kəlam hasil olar. Başa düşdün? Yəni bir-birlər. Bax, kəlmə, zeyd kəlmə ayrılırdı. Qaim kəlmə ayrılırdı. Düzdür? Biz bunlara ayrı-ayrılıqda isnad verilmədən kəlam deyə bilmərik. Bu iki ismi bir-birinə isnadlamaqla, nisbət verməklə, biz buna kəlam deyərik. Aydın deyil? Demək, kəlam hasil olmaz məgər iki ismin bir-birinə, yəni birləşməsindən. Yəni, gərək iki isim bir-birinə birləşə ki, kəlam hasil ola. Aydın deyil? İnnəl kəlamə la yəhzulu illə min isməyn. Həqiqətən kəlam hasil olmaz məgər iki dənə isimlən. Nəhvu Zeydun qaimun. Zeydun qaimun kimi. Zeyd qaimdir kimi. Və yusəmma. Və bu cür kəlam nə adlanar? Cümlətən ismiyyətən. Cümli ismiyyə. Bu cür kəlam adlanar cümli ismiyyə. Yusəmma. Bax, məsələn, cümlə, yox, sən çox gedmirsən yəqin. Cümlətən ismiyyətən və yusəmma, cümlətən ismiyyətən. Ara getdin, çıxdın. Bax. Sənin kitabında fərqlidir onda. Dalicə nə yazıb? Səndə misalı nə vurub? Hansında? Birinci misalı nə vurub? Zeydun qaimun? Qamə Zeydun. Qamə Zeydun vurub da, sən də ona görə cümləyi feiliyə gətirib. Sonra nə yazıb? Sonra bunu deyir də, və yusəmma. Və yusəmma cümlətən feiliyyətən. Sonra nə yazıb ondan sonra? İzə la yuhdi. Sən çox gedmirsən, biraz dala qayıt. Biraz dala qayıt, sən düz gedməmsən, ora gəlib çatmamışsın. Cümlətən yuxarıda. Cümlətən ismiyyətən. Və yusəmma cümlətən ismiyyətən. Bu adlanar cümli ismiyyə. Çünki cümli ismiyyədir də, Zeydun qaimun. İkisi də hər ikisi isimdir. Aydındır. Zeyd də isimdir, qaim də isimdir. Müftəda xəbər. Düzdür? Müftədadır, biri müftədadır, biri xəbərdir. Bu cümli ismiyyə olduğuna görə buna deyərlər cümli ismiyyə. Aydındır. Əv feilin və ismin. Ya da ki, feillə ismin arasında kəlam yaranar. Nəhvu? Qamə Zeydun. Qamə fiil, Zeydun isimdir. Hə, onun failidir, qamənin failidir. Yəni, mənası bu oldu ki, qaim oldu Zeyd. Yəni, ayaq üstə dayandı Zeyd. Aydındır, keçmiş zamanda. Buna nə deyərlər? Buna deyərlər və yusəmmə cümlətən feiliyyətən. Buna deyərlər cümləyi feiliyyə. Aydındır. İz la yucədul musnəd vəl musnədun iləy vəl musnədu iləy. Mən fi qeyrihima. Çünki məsələn, niyə görə biz deyirik ki cümləyi ismiyyə və feiliyyə? Çünki deyir ki musnəd və musnədun iləy bunlardan başqasında tapılmaz. Ya musnəd musnədun iləy, yəni ya isim ismə nisbət verilə bilər, ya isim feilə nisbət verilə bilər. Feil feilə nisbət verilə bilməz. İsim ismə nisbət verilə bilər. Bax, elə bil ki, belə deyək də, isnad məsələsində. Birinci, məsələn, isim məl isim. Hə? Nisbət var aralarında. Məsələn, Zeydun qaimun. Düz? İkincisi, feil mə ismi. Hə? Və yaxud da məsələn, yusnədu ələl isim. Hə? İsmə. Məsələn, olur qamə, məsələn, zeydun. Bunların arasında isnad var da. Bir-birlərinə. Zeydi, qaim olmaq nisbət verilib Zeydə. Aydındır. Burada da qaim olmaq nisbət verilib Zeydə. Bu isim formasıdır, bu feil formasıdır. Aydındır. Üçüncü. Feil. Məl feil.
La yacuz. Caiz değil. Stop. Fiilin fiile nispet verilmesi olmaz. Dördüncü nedir? İsmin av fiil. Av fiil ne? Ma harfi. Harfe nispet verilmesi. İsmin veyahut da fiilin harfe nispet verilmesi. Eyzen la yecüz. Aydındır. Bunlar ikisi caizdir. Demek isnad ancak neyin arasında yaranabilir? Ya isimle ismin arasında, ya fiilden ismin arasında. Fiilden fiilin arasında veyahut da fiilden harfin arasında ya isimden harfin arasında isnad yaranmaz. Aydındır. Beş vəc de aslında. Mən beşinci vəci elə bir ki birləşdirdim. İsim, fiil, hərfə nisbət verilməsi. Aydındır. Bu yana olmaz. Bu başa düşdün mü? Yəni onu demək istəyir. Deyir ki, niyə görə biz dedik ki, cümleyi ismiyyə və feiliyyə iz? Çünki la yucadul musnad vəl musnad iləy mə'an fi qeyrihima. Deyir ki, musnad və musnadun iləy birlikdə olmaz qeyrihima bunlardan başqasında. Aydındır? Yəni isimlə ismin və feillə ismin arasında olmaqdan başqa heç yerdə olmaz. Aydındır? Fəla budda lil kəlam minhuma. Yəni pəs naçaruq kəlam üçün minhuma. Ya iki dənə isimdən istifadə eləyək, ya isim və feildən istifadə eləyək. Yəni bir kəlamı, bir cümləni qurmaqdan ötəri, ya iki isimdən, ya feillə isimdən istifadə eləməliyik. Feillə feildən və yaxud da məsələn feillə hərfdən və yaxud da isimlə hərfdən istifadə eləməklə kəlam düzəlməz. Aydındır? Çünki onların arasında isnad yaranmaz. Aydındır? Ha, fəin gilə. Əgər desələr ki, qulaq as diqqətlə. Əgər desələr ki, fəin gilə, yəni əgər desə, kimsə desə, işğal varid eləsə bizim bu sözümüzə, yəni iradı göstərir. İrad varid eləsə bizim bu sözümüzə, haza yuntəqəzu binnida. Sən ki deyirsən ki, isimdən hərf isnad tapmaz. Dedi ya ki, isimdən hərf isnad tapmaz, bu kəlam olmaz. Haza sənin bu sözün yuntəqəzu binnida. Sınır nida hərfi ilə. Deyirsən axı, ya Musa. Ey Musa. Onun mənası nədir? Ya hərfi nidadır. Düzdür? Ya'nın təqdiri nədir? Ud'u və yaxud da ətlubu. Çağırıram və yaxud da tələb eləyirəm Musanı. Ya'nın hərfi olmağına baxma. Təqdiri nədir? Təqdiri ədu və yaxud da ətlubudur. Nisbət verildi, verilmədi. Nisbət verildi. Bu, irad gətirənin fikridir. İrad gətirir. Uygun gəlir də. İradı uygun gəlir. Bunda cavabı var. Bu nə cavab verəcək? Deyir, fəin qilə. Əgər deyilinsə ki, haza yuntəqəzu binnida, yəni sənin bu sözün ki, hərfə isnad verilməz, sınır, yuntəqəzu yəni sınır, batil olur, nəqz olur, zidd olur. Binnida, nida ilə. Aydındır. Nəhvu ya Zeydun. Necə ki, biz deyərik ki, ya Zeydun. Ya Zeydun deyəndə qulna. Biz deyirik ki, hərfun nida qaimun məqamə ədu və ətlubu. Hərfin nida qaim məqamdır, ədu ilə ətlubunun yerində. Aydındır. Əgər hərfin nida qaim məqam olsa ədu ilə ətlubunun yerində, mənası bu olur ki, ya Zeydun deməkdən, məna bu olur ki, ətlubu Zeydən, Zeydi tələb eləyirəm və yaxud da ədu Zeydən, Zeydi çağırıram, dəvət eləyirəm. Mənası bu olur da, nisbət verildi, verilmədi. Nisbət verildi, isnad yarandı. Və huvəl feil və o feil idi, ətlubu və ədu feil idi. Aydındır. Fəla yuntəqəzu bin nida. Nida ilə nəqz olmaz, yəni batil olmaz bu hərfə ismin isnad verilməsi. Fəiza fərəqna minəl müqəddimə, pəs zamanı ki biz fariq olduq müqəddimədən,
فَلْنَشْرَعُوا فِي الْاَقْسَامِ السَّلَاسَ وَاللّٰهُ الْمُوَفِّقِ الْمُعِينِ İnşallah bu qabaqda deyiləcək. Başlayırıq üç qisimdən birincisinə. Üç qisimdən birincisi nə idi? İsim bəhsinə. İnşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh. Gələn dərsimizdən isim bəhsinə başlayırıq inşallah. Qaldı ki o, dedim ha, ədu və ətlubu, bu bir dənə iraddır. Bu nə olacaq? Onda min, məsələn, hərflər barəsində oxuyanda, ümumiyyətlə, indidən beynimi qarışdırmayayım. Hərflər barəsində oxuyanda o çıxacaq o məsələlər ortaya. Ki bu olar olmaz. O iraddır, sadəcə tutub. Aydındır. Vəssalamu aleykum və rəhmətullah.